Budu hamanın niyeti Gəlin əliyən söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Məşədi verib dəvəti Budu hamanın niyeti Gəlin əliyən söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Göstərirsən etiqat Səndə də var istedat Mən biləcərdən və şad Sən xızı dağlarından Sən xızı dağlarından Məşədi verib dəvəti Budu hamanın niyeti Gəlin əliyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Əsən Orxan öyrədər Gedməz əziyyətin hədər Bu kənddə kimsə vədər Asılar ayaqlarından Asılar ayaqlarından Bu kənddə soxdur qağaş Pəl qulağas arxadaş Düşsə də davadalaş Yeməz qabaqlarından Yeməz qabaqlarından Gəl əliyək söhbəti Xozəsən uşaqlarından Xozəsən aydı solaqdı Bəzəyinlə bir varaqdı Qonaq fərbər ocaqdı Soruş qonaqlarından Soruş qonaqlarından Məşədi verib dəvəti Bu da hamının niyyəti Gəl əliyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqları yoxlayar Orxan Yerdə laxlayar Orxan Çaşanı mıxlayar Orxan Divara qulaqlarından Divara qulaqlarından Gəlin eləyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Kim sıxıb, yerində lav bulmıxıb Elə bil ki, piriz sıxıb Fanta qapaqlarından Elə bil ki, piriz sıxıb Fanta qapaqlarından Uzaq verib dəvəti Gəlin eləyək söhbəti Gəlin eləyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Xeylidir arzu kənddə Dostlardır qonşu kənddə Bakı kitabdır bu kənddə Qızılı varaqlarından Qızılı varaqlarından Məşədi verib dəvəti Vada hamının niyyəti Yəlin əliyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Əsən ətin astatqası Qalmadı zar yatqası Əlinin panyatqası Tökülür balaqlarından Tökülür balaqlarından Məşədi verib Mən eləyəndə patlayış, mən eləyəndə patlayış Sən yox idun aycamış, gedib yığırdın qamış Gölün qıraqlarından, gölün qıraqlarından Bu ələ kətdi aybala, hörmət var axsaq qala İndi də qalmır dala, o vaxtçı çağlarından O vaxtçı çağlarından Məşəci verim dəvəti, bu da hamının niyyəti Gəlin əliyək söhbəti, məşədi Uşaqlarından, Xozəsən uşaqlarından Ne üçün üzül deyirlər, bunlar seçilməyirlər Ne üçün üzül deyirlər, bunlar seçilməyirlər Aşı içilməyirlər, ne üçün içilməyirlər Çünki seçilməyirlər gəncə araqlarından Gən Mən də qoy deyim gərək İstəsən deyək tək bətək Dadaş toyum mübarək Gələn qonaqlarından Çıxır dodaqlarından Gəlin eləyək söhbəti Xozəsən uşaqlarından Xozəsənin açı işlərin Maraqlı çəkilişlərin Danış köhnə kişilərin Qədimi papaqlarından Qədimi papaqlarından Məşədi verib dəvəti Bu da hamının niyyəti Gəlin eləyək söhbəti Xozəsən uşaqlarından Xozəsən uşaqlarından Meydana
əsər xoş çıxır, mənim sözüm xoş çıxır, amma bunların boş çıxır güllə daraqlarından, güllə daraqlarından. Hə bu Orxanı sökərlər, prospektdə tökərlər, aparıb qanlı tökərlər, tapşıraram çəkərlər, dişini damaqlarından, dişini damaqlarından. Ən uşənini qoxmayırsa, yasamal uşaqlarına, yasamal uşaqlarına. Ay, yesin bu şirini səpsün, sadıcı dörtlü köpsün, ay, ələkbəri nöpsün, əmsi yanaqlarına, əmsi yanaqlarına. Məşədi bırak ucalsın, istəmərəmə qocalsın, bir dənə eskılas alsın, özü də dumaqlarına, özü də dumaqlarına. Məşədi verim dəvəti, o da hamına niyyəti, dərinəliyə söhbəti, qocasan uşaqlarına, qocasan uşaqlarına. Bir qoyaram sən ondan, danışdım mən ən ondan, gecə gəlirdim mən ondan, Noxanı bağlarından, Noxanı bağlarından. Yaşın eləyəm zəhvəti, bu da hamının niyyəti, yaşın eləyəm söhbəti, qozasan uşaqlarından, qozasan uşaqlarından. Bunlar mənlə atışsın, söz deməyə çalışsın, qoy bunları danışsın, öz qalacaqlarından, öz qalacaqlarından. Gəldi verin dəvəti, budur hamının niyyəti, gəlin eləyək söhbəti, qocasan uşaqlarından, qocasan uşaqlarından. Orxan itib batırdı, işləmirdi, yatırdı, sədərəydə satırdı, təksunun yağlarına, təksunun yağlarına, o qavqazaqlarına. Məşədi öz ömrün sürə, dadaşı da evləndirə, Şah Muradında görə, bəhər budaqlarından, bəhər budaqlarından. Məşədi verib dəvəti, o da hamının niyyəti, gəlin eləyə söhbəti, xozasan uşaqlarından, xozasan uşaqlarından, xozasan uşaqlarından, xozasan uşaqlarından, Allah var eləsin, xozasan uşaqlarından. Əmrə